və tövsiyələrinə əsr edilir. Həm ictimaiyyəti, həm də ekspert icmasını maraqlandıran suallara cavablar bu video çarxdan əldə edilə bilər. Məsələn, mədən hasilatında şəffaflıq təşəbbüsü standartı nə deməkdir? Mədən hasilatında şəffaflıq təşəbbüsü standartı nə üçün hazırlanıb və qəbul olunub? Bu sənəd hansı hissələrdən ibarətdir? Standart nələri tələb edir? Standartın tələblərinə riayət necə yoxlanılır? Beləliklə sizi video çarxı izləməyə dəvət edirik. Mədən hasilatında şəffaflıq təşəbbüsü standartı, mədən hasilatında şəffaflıq təşəbbüsü iştirakçısı olan ölkələr üçün mədən hasilatında şəffaflıq təşəbbüsü məqsədlərinin və vəzifələrinin həyata keçirilməsi üzrə dair tələblər toplusudur. Mədən hasilatında şəffaflıq təşəbbüsünün 2016-cı il üzrə standartı, həmin ilin fevral ayında Lima'da keçirilən 7-ci Mədən Hasilatı Şəffaflıq Təşəbbüsü Qlobal Konferansında qəbul edilmişdir. Buna qədər 2013-cü ilin may ayında Sidney şəhərində keçən 6-cı Beynəlxalq Konferansda qəbul edilmiş 1-ci Mədən Hasilatı Şəffaflıq Təşəbbüsü standartı qüvvədə idi. Daha öncə isə Mədən Hasilatında Şəffaflıq Təşəbbüsünün 2011-ci il qaydaları qüvvədə olmuşdur. Mədən hasilatında şəffaflıq təşəbbüsü standartının tətbiqi imkan verir ki, mədən hasilatında şəffaflıq təşəbbüsü prosesləri və təbii resursların istismarı üzrə ölkələrin gəlir hesabatlarında vahid yanaşma təmin edilsin. Hökumətin və hasilat sənayesi şirkətlərinin hesabatlarının şəffaflığı təmin edilsin. Mədən hasilatında şəffaflıq təşəbbüsü üzvü olan ölkələrin bu təşəbbüsünün tətbiqi nəticələrinin müqayisəsi təmin olunsun. Mədən hasilatında şəffaflıq təşəbbüsü üzvü ölkələrində vətəndaş cəmiyyətinin təşəbbüsdə iştirakı vahid prinsiplərə cavab versin. Daha geniş auditoriyalar üçün hesabatlar oxunaqlı olsun. Təbii sərvətlərin səmərəliliyinin artırılması müzakirələrinə daha geniş kütlələr cəlb edilsin. Hasilat sənayesi üzrə qlobal məlumat bazası yaradılsın. İqtisadiyyatın hasilat sənayesi sektorunun idarə edilməsini təkmilləşdirmək üçün istiqamətlər müəyyənləşdirilsin. Hasilat sənayesinin daha dərin analizləri həyata keçirilsin. Mədən hasilatında şəffaflıq təşəbbüsü standartı 2 hissədən ibarətdir. Birinci hissəsi standartın 8 tələbinə əsr olunub. Ölkələrin bu tələblərə uyğunluğu meyarlarına, tətbiqi müddətlərinə, qiymətləndirmə qaydalarına, vətəndaş cəmiyyətinin iştirakı şərtlərinə və məlumatlara əlçatanlıq siyasətinə. Həmçinin birinci hissədə mədən hasilatında şəffaflıq təşəbbüsünün prinsipləri və ölkələrin bu təşəbbüsə qoşulma qaydaları təsvir olunub. Standartın ikinci hissəsi mədən hasilatında şəffaflıq təşəbbüsünün beynəlxalq səviyyədə idarə olması haqqında əsas sənədləri təsvir edir. Mədən hasilatında şəffaflıq təşəbbüsünün 12 prinsipi 2003-cü ildə Londonda, Lancasterin evində keçirilən Mədən hasilatında şəffaflıq təşəbbüsünün birinci konferansında qəbul edilmişdir. Mədən hasilatında şəffaflıq təşəbbüsünün prinsiplərinə əsasən, ölkənin təbii sərvətləri, onun bütün vətəndaşlarının xeyrinə istifadə edilməlidir. Bunun üçün də ölkələrin öz vətəndaşları qarşısında şəffaflıq və hesabatlılıq üzrə yüksək standartların tətbiqi tələb olunur. Prinsiplər əsasən, hökumət və şirkətlərlə yanaşı, GHT-lər də mədən hasilatında şəffaflıq təşəbbüsünə vacib töhfə verməlidirlər. Mədən hasilatında şəffaflıq təşəbbüsü standartı dəyərlər zəncirinin bütün halqalarını əhatə edir. Təbii ehtiyatlar, lisenziya və müqavilələrin təmin edilməsi, hasilata nəzarət, vergi ödənişləri, gəlir paylaşımı, sosial-iqtisadi qatqı, cəmiyyət faydaları. Mədən hasilatında şəffaflıq təşəbbüsü hesabatına dəyərlər zəncirindəki bu halqalar üzrə müvafiq məlumatlar daxil edilməlidir. Bu, standartın tələbləri ilə təmin edilir. Mədən hasilatında şəffaflıq təşəbbüsünün birinci tələbinə əsasən mədən hasilatının tətbiqi prosesinə nəzarəti hökumət, şirkətlər və vətəndaş cəmiyyəti nümayəndələrindən ibarət olan çoxtərəfli qrup həyata keçirməlidir. Bu qrupda təmsil olan tərəflər bərabər hüquqlara malik olmalıdırlar. Çoxtərəfli qrupun fəaliyyəti illik fəaliyyət planı əsasında qurulmalıdır. Azərbaycanda çoxtərəfli qrup 2009-cu ildə yaradılıb. Mədən hasilatında şəffaflıq təşəbbüsü ölkələrindən müəyyən məlumatların açıqlaması tələb edilir. Hüquqi çərçivə və fiskal rejim, lisenziyaların verilməsi, lisenziyalar reyestri, müqavilələrin açıqlanması ölkələr buna təşviq edilir. Dövlətin iştirakı, benefisiar hüquq 2020-ci ildən başlayaraq. Korporasiyaların benefisiarları dividend alan fiziki şəxslər haqqında məlumatların açıqlanması 2020-ci ilin 1 yanvar tarixindən
mütləq olacaqdır. Bununla əlaqədar Azərbaycanda çoxtərəfli qrup 2016-cı ilin dekabr ayında xüsusi yol xəritəsini təsdiq etmişdir. Standartın 3-cü tələbinə uyğun olaraq, mədən hasilatında şəffaflıq təşəbbüsündə iştirak edən ölkələrin hesabatlarında mədən sənayesinin potensialını görməyə imkan verən bu sektorun icmalı verilməlidir. Açıqlanmalı olan məlumatlar bunlardır. Əhəmiyyətli olan kəşfiyyat işləri, bütün ölkə və bölgələr üzrə, hesabat ilində təbii ehtiyatlar üzrə hasilatın həcmi və dəyəri, məhsul növləri üzrə ixracatın həcmi və dəyəri. Standartın 4-cü tələbinə əsasən, mədən hasilatında şəffaflıq təşəbbüsü iştirakçısı olan ölkə hökumətləri hasilat sənayesindən olan bütün növ gəlirlərini, şirkətlər isə ödənişlərini açıqlamağa borçludurlar. Hesabat prosesi başlamazdan öncə çoxtərəfli qrup gəlirlərin və müvafiq ödənişlərin hansı növlərinin daha əhəmiyyətli olduğu barədə qərar qəbul etməlidir. Həmçinin ödənişlər və gəlirlər haqqında məlumatların maksimal dərəcədə detallaşdırılması tələb olunur. Standartın 5-ci tələbi olaraq, təbii resursların istismarından əldə edilən gəlirlərin milli, regional və yerli səviyyəli büdcələr əsasında bölüşdürülməsi üzrə məlumatların açıqlanması tələb edilir. Həmçinin gəlirlərin hansı məqsədlər üçün istifadə olunması da açıqlanmalıdır. Standartın 6-cı tələbi mədən sənayesinin sosial problemlərinin həllinə və həmçinin bütövlükdə ölkə iqtisadiyyatına verdiyi töhfəyə fokuslaşır. Müvafiq xərclər qanunun tələblərinə və ya hökumət öhdəliklərinə uyğun həyata keçirildiyi və mühüm əhəmiyyətə malik olduğu təqdirdə mədən hasilatında şəffaflıq təşəbbüsü hesabatı müvafiq məlumatları özündə ehtiva etməlidir. Hesabatda dövlət mədən şirkətlərinin kvazi-fiskal xərcləri açıqlanmalıdır. Bu növ xərclər dövlət əhəmiyyətli sosial ehtiyaclara sərf olunan xərclər olsa da dövlət büdcəsindən kənarda qalır. 7-ci tələbin mahiyyəti ondan ibarətdir ki, mədən hasilatında şəffaflıq təşəbbüsü hesabatı əlçatan və asan oxunaqlı olmalıdır. Hesabat geniş yayılmalı və maraqlı tərəflərin iştirakı ilə nəinki paytaxtda, həmçinin regionlarda geniş müzakirə olunmalıdır. Mədən hasilatında şəffaflıq təşəbbüsü hesabatı nəşr edilməli və həmçinin elektron məlumat bazalarına daxil edilməlidir. Bu tələb iştirakçı ölkələrdə mədən hasilatının şəffaflıq təşəbbüsünün tətbiqi proseslərini tənzimləyir. Burada hesabatlıq və təsdiqləmə müddəti, müddətlərin uzadılması qaydaları, standartın tətbiq edildiyi ölkənin statusunun dayandırılması şərtləri və qaydalar göstərilir. Standartın bu bölməsində mədən hasilatında şəffaflıq təşəbbüsünü tətbiq edən bu və ya digər ölkənin tələblərə uyğunluğunun qiymətləndirilməsi prosesinin məqsədləri, metodologiyası və prosedurları təsvir edilir. Ölkələrin standartın tələblərinə uyğunluq səviyyəsinin qiymətləndirilməsi mədən hasilatında şəffaflıq təşəbbüsü beynəlxalq idarə heyəti və katibliyi tərəfindən həyata keçirilir. Qiymətləndirmənin nəticələrinə əsasən mədən hasilatında şəffaflıq təşəbbüsü qlobal konfranslarında ölkənin status haqqında qərar qəbul olur. Bu kadrda göstərilmiş prinsiplər vətəndaş cəmiyyətinin mədən hasilatında şəffaflıq təşəbbüsü proseslərində maksimal effektiv iştirakının təmin edilməsi üçün son dərəcə vacibdir. Buna görə də hökumət bu prinsiplərin həyata keçirilməsini təmin etməlidir. Mədən hasilatında şəffaflıq təşəbbüsü standartı aydın, fəal şəkildə təbliğ olunan, ictimai əlçatan və ictimai müzakirələrə töhfə verə biləcək hesabatlar tələb edir. Mədən hasilatında şəffaflıq təşəbbüsü məlumatlarının, əlçatımlılığının və müqayisəliliyinin təkmilləşdirilməsi bu məqsədlərin həyata keçirilməsi üçün vacibdir. Standartın bu hissəsi, mədən hasilatında şəffaflıq təşəbbüsünün beynəlxalq səviyyədə idarə edilməsi və rəhbərliyi məsələlərinə həsr olunur. Burada aşağıdakılar təqdim edilir. Assosiasiyanın nizamnaməsi 2013-cü ildə qəbul edilmiş mədən hasilatında şəffaflıq təşəbbüsünün şəffaflığa sadiqliyini vurğulayan şəffaflıq siyasəti, davranış məcəlləsi, digər məlumatlar. Mədən hasilatında şəffaflıq təşəbbüsü standartı Azərbaycan dili də daxil olmaqla 8 dilə tərcümə olunmuşdur. Kadrda öz əksini tapmış ünvanlardan mədən hasilatında şəffaflıq təşəbbüsü və onun standartı haqqında daha geniş məlumat əldə etmək mümkündür.